Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Suriya istiqamətində bir hərbiçinin həlak olması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Yeni Avaz.com xəbər verir ki, bu barədə APA-nın sorğusuna cavab olaraq Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verdi. Bildirilib ki, yanvarın 12-sində baş vermiş qəza nəticəsində Beyləqan rayonu Şəfəq qəsəbə sakini müddətdən artıq xidmət edən hərbiçi Yaqubov Həsən Hüseynoğlu həlak olub. İki hərbiçi isə xəsarət alıb. Faktla bağlı araşdırma başlayıb. Qeyd edək ki, həlak olan hərbiçi Həsən Yaqubov Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilmişdi.